Qarlı hava səbəbindən köməksiz vəziyyətdə qalma halları ilə bağlı Fövqəladə Hallar Nazirliyinə müraciətlər daxil olub. Xilas etmə əməliyyatları nəticəsində vətəndaşlara yardım edilib. Eyni halların təkrarlanmaması üçün Nazirlik qeyri-sabit hava şəraiti ilə bağlı əhaliyə müraciət edib. Dünən axşam saatlarından etibarən hava şəraitinin kəskin dəyişməsi ilə əlaqədar olaraq Fövqəladə Hallar Nazirliyinin aidiyyatı qurumları gücləndirilmiş iş rejimində fəaliyyət göstərir. Belə ki, hava şəraiti ilə əlaqədar olaraq köməksiz vəziyyətdə qalma halı ilə bağlı Nazirliyin 112 qaynar telefon xəttinə vətəndaşlar tərəfindən müxtəlif zənglər daxil olub və Fövqəladə Hallar Nazirliyinin xilasetmə qüvvələri tərəfindən müvafiq xilasetmə əməliyyatları həyata keçirilib. Bir daha vətəndaşlarımızı piyada və sükan arxasındaykən ehtiyatlı olmağa, hava şəraiti ilə əlaqədar göstərilən bütün təhlükəsiz davranış qaydalarına əməl etməyə çağırırıq.